Gəncədə xəstəxanada yanğın baş verib. Hadisə 095 radələrində qeydə olunub. Anidən xəstəxananı qatı tüstü bürüyüb. Yanğın tibb müəssisəsinin reanimasiya şöbəsində baş verib. Qatı tüstü bir anda 5 mərtəbəli xəstəxananın bütün mərtəbəsini əhatə edib. Yanğın zamanı 58 nəfər xəstə və 90 tibb personalı təxliyə edilib. Gördüm ambulanslar gəlir, dallanacaq gəldim. Gördüm Şah Basata gəlir. Dərhal qaçdım 4-cü mərtəbəyə. Gördüm içəri tüstüdən girmək olmur. Özümü zorla bir təri saldım, gördüm xəstələrin hamısı reanimasiyadadır. Şlanqın zatı atdım, köməkdə oksigen balonlarını zatı çıxartdım. Dərhal köməkliyə çıxartdıq xəstələri. 2 dənə xəstə vardı orada, 2 dənə yaşlı kişiydi xəstə. Dərhal onlar otaqdan çıxardan kimi zalı təxliyə elədik təmsə, heç kim qalmadı. Nə qədər xəstə vardı təxminən? Harcısa mən 4 dənəsini kömək elədim çıxartmağa, ondan qabaqda 3-ünü çıxartmışdılar. Xəstələri çıxartdıq, işçilərlə bir yerdə. Reanimasiya şöbəsi bütün xəstələri təxliyə elədik birinci, həkimləri çıxartdıq, xəstələri birinci çıxartdıq, 13 xəstəmiz var idi. Bütün xəstələrin hamısını bir-bir çıxartmışıq şöbədən. Xeyr, hamısını çıxartmışıq, 2 dənə işçimiz biraz vəziyyətin rahatdır. Anidən baş verdi, bəli, hamısı anidən baş verdi. Hadisəyə çatanda məlum olmuşdur ki, Şöbəsət xəstəxanasının zirzəmisində yerləşən 3 ədəd elektrik şirkətində yanğın olmuş və tüstülənmə olmuşdur. Tüstülənmə xəstəxananın 5 mərtəbəsinin 5-inə də yayılmışdır. Dərhal tərəfimizdən yanğın söndürülmüş və xəstələr təxliyə olunmuşdur. 58 nəfər xəstə tərəfimizdən təxliyə olunmuş, 90 nəfər personal işçisi də təxliyə olunmuşdur. 58 nəfər? Bəli. Xəsarət ölüm var mı? Bir nəfər xəstə vəfat etmişdir, araşdırılır, ətraflı məlumat veriləcəkdir. Fakta görə araşdırma davam etdirilir. Nazir Quliyev, İlgiz Abdurrahmanov, Dünya TV.